Şuşada doğulub boya başa çatan rəssam Xəttat Mir Mövsüm Nəvabın həyatını bilinməyən faktlarından birazdan danışacağıq. Amma elə tarixə nəzər salmışkən, mən istəyirəm elə bir sualımız dəstə tarixlə bağlıdır, onu da xatırladaq. O yaradıcılığı ilə Azərbaycan ədəbiyyatına daha da zənginlik gətirdi. Onun bir çox əsərləri əsasında filmlər çəkilib. Bu, məncə, sizə yaxşı bir ipucudur. Haqqında bəhs etdiyimiz yazışı 20-ci əsrdə yaşayıb, yaradıb. Söhbət hansı dramaturqdan gedir? Cavablarınızı gözləyirik. Adətən təqvim rubrikasından sonra cavabların sayı artır. İndi bilmirəm, bu dəfə də elə olacaq yoxsa yox. Amma demirəm də ki, sualın cavabı oradadır yoxsa yox. Yəni, mən sadəcə susuram və cavablarınızı atırım. Cavabı orada olsa belə artıq təqvim rubrikası getdi, yəni yayımlandı. Ona görə, əgər izləyə bilmədisə, onda fikirləşməli olacaqsınız. Bəli, qalibimizə hədiyəmiz var. Şivalanda yerləşən Halva Şivalan restoranda 2 nəfərlik səhər yeməyi. Elə Instagram səhifəmizdə də Halva Şivalan restoranla bağlı bir paylaşım var. Onun fotosunu görəcəksiniz. Orada şərh bölməsində cavablarınızı gözləyirik. Şuşada doğulub boya başa çatan rəssam Xəttat Mir Mövsüm Nəvabın həyatının bilinməyən faktlarına varisləri özündən sonra da aydınlıq gətirəcək. Həqiqətən də bu bir maraqlı araşdırmadır. Niyə? Çünki onun varislərindən söhbət gedir. Tarixi bir mövzudur. Əməkdaşımız araşdırır. Bəli, əslində Mir Mövsüm Nəvabın peşələri çox olub. O xəttan rəssam olmaqla yanaşı, həm də şair olub və digər hətta tibbi də çox yaxşı bilir. Yəni, çox şaxəli fəaliyyət istiqaməti olub. İndi isə gəlin daha ətrafı ilə materialdan izləyək. Mövsüm Nəvvab 1833-cü ildə Hacı Seyid Əhmədin ailəsində doğulub. İlk təhsilini ruhani məktəbində alan Nəvvab daha sonra astronomiya, kimya və digər elmlərə yiyələnib. Şuşanın mədəni və ictimai həyatında əhəmiyyətli rol oynamış Nəvvab müxtəlif kitablar yazmış, nəşr etdirmiş, Məclis-i Fəramuşan, Məclis-i Xanəndə adlı musiqi məclislərinə rəhbərlik etmişdi. Ədibin nəticəsi Elçin Sadıqov söhbətimizə ailəsindən danışmaqla başlayır. 1965-ci ildə Şuşa şəhərində anadan olmuşam. Sadıqcan, Mir Mövsüm Nəvvab mənim ulu babalarımdır. Sadıqcanın oğlu Bahadur, Mir Mövsüm Nəvvabın qızı Pərcəman xanımdan ailə qurub. Ondan da mənim atam Sadıqov Rəhim olub. Mən də onun oğlu Elçin, məndən də sonra davamcı, yəqin ki, Afərdi Sadıqovdur. Amma belə götürəndə Sadıqcanı çoxdur, nəvəsi, nəticəsi. Bəlkə mindən artıq nəvə nəticəsi var. Erməni ta ki, Şuşa şəhəri götürməyənə qədər orada varis kimi biz olmuşuq Şuşada. Mir Mövsüm Nəvvabın demək olar, iki qız olub, bir oğlu. Oğlu elə bir şey, ailə həyatı qurmayıb. İki qızdan da demək olar ki, birinin qızının oğlu bu dəqiqə İngiltərədədir. Özünün törəməsindən olan bizdəyik. Mövsüm Nəvvabın qızı mən Rəşxəndəni görmüş. Nağıllarda deyirlər, qocalmışdı, belcat biçilmişdi, o vəziyyət. Ulu babalarından danışan müsahibimiz Şuşa uğrunda döyüşdüyünü də bildirib. Mir Mövsüm Nəvvabda demək, astronomikliyi olubdur. Bu adam astronom olub, alim olub, rəssam olub, şair olub, nəqqaş olub. Məsələn, Şuşada Göhər Ağa meçidi var. Aşağı Göhər Ağa, yuxarı Göhər Ağa. O meçidlərin demək olar ki, o qüllələrindəki olan yazılar, nəqqaşlıq hamısı Mir Mövsüm Nəvvabın əl işləridir. O cümlədən də bu adam elə götürəndə təbiblik də olub bu adamda. Özü cavan yaşlarında bu adam hiss edib ki, bunda qaraciyər serozu var. Bu xəstəlikdən bu adam özü müalicə edib. Ona baxmayaraq 85 il ömür sürüb bu adam. Bax, bu gördüyünüz bina Şuşada Sadıqcanın evidir. Mən bu evdə doğulub, böyüyüb, başa çatmışam. Şəhərimizi tərk eləmişik də çıxmışıq. Bax, bu evi mən tərk eləyib 92-ci ildə çıxmışam. Mən özüm də son günə qədər Şuşa şəhərində olmuşam. 92-ci ildə özüm də 1-ci Qarabağ müharibəsi veteraniyam. Döyüşlərdə iştirak eləmişəm. Mir Mövsüm Nəvvabın binası muzey eləmişdilər. 80
5-ci ildə bu dövrlərdə bu binanı təmir elədilər, muzey kimi fəaliyyət göstərirdi Mir Mövsüm Nəvvabın evi. Bu qəbristanlıq çıdır üzündə idi, tək pirəkən var idi, elə birbaşa bu məzara düşürdük. May ayının, demək olar ki, ayın 6-sında kişinin məzarını ziyarət edib çıxmışam. Amma gördüyünüz kimi bu şəkildə qəbri nə günə qoyubdu. 2 böyük nəslin kötücəsi olan Afər Sadıqov isə Şuşaya gedəcəyi günü səbirsizliklə gözləyir. Uşaqlıqdan atam bizi Şuşa av havası ilə böyüdür. Demək olar, bizim atamla atoğlu arasında söhbətlər keçəndə çox zaman Şuşa haqqında söhbətlər edərdi. Atam öz cavanından danışardı, cıdır cüzündən danışardı. Sosial mediada izləyirdim. Orada baxırdım ki, bəzi jurnalistlər Şuşada çəkiliş aparırlar. Mən özüm də sosial mediada onlarla əlaqə yaradıb xahiş etdim və onlar da mənim xahişimə cavab olaraq sağ olsunlar, kömək etdilər və bizim ata-baba mülklərimizi gedib orada çəkdilər və onları sosial mediada paylaşdılar. Mən çox istəyərdim ki, hərbi xidmətə getmədən öncə elə sizin komandanızla birlikdə Şuşaya yollanaq. Orada ulu babalarım Tarzən Sadıqcanın evində, Mir Mövsüm Nəvvabın evində çəkilişlər aparaq. İnanırıq ki, ədiblərimizin ev muzeyləri tezliklə bərpa olunacaq və nəslin davamçıları ata-baba torpaqlarını ziyarət edəcəklər. Bəli, Şuşada